Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərbaycanda polkovnik nazir təyin edildi. Naxçıvan Muxtar Respublikasına yeni Daxili İşlər Naziri təyin edilib. Interpress xəbər verir ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədri Vasif Talıbov bununla bağlı fərman imzalayıb. Fərmana əsasən bu vəzifəyə polis polkovniki Rəşad Rafiqoğlu İsmailov gətirilib. Ali Məclis sədrinin sərəncamı ilə Zahid Əjdəroğlu Gözəlov isə Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirinin müavini təyin edilib.